İyulun 1'inden itibaren fəaliyyətinə icazə verilən ictimai yaş obyektləri, restoran və kafelərdə toy, ad günü və digər şənlik mərasimlərinin keçirilməsinə 5 gün qalmış, toy sahibləri ilə ictimai yaş obyektinin rəhbərliyi arasındakı razılığa əsasən, mərasimin keçiriləcəyi ünvan, zalın tutumu və s. barədə məlumatlar tərəflər arasında imzalanan iltizamnamə sənədi ilə birlikdə icazə EGOVAS portalına daxil edilir. İcazə EGOVAS portalının fəaliyyətinə icazə verilən ictimai yaş obyektlərində tələb olunan əsas norma ondan ibarətdir ki, məclisdə iştirak edəcək 18 yaşdan yuxarı olan şəxslərdə COVID-19 pasportu olmalıdır. Həmin restoranların zallarında, yəni daxili auditoriyalarında tibbi maska tələbi yoxdur. Yalnız xidmət personalı, işçi heyəti mütləq qaydada tibbi maskadan istifadə etməlidirlər. Eləcə də burada xüsusi bir nüans var ki, musiqiçilərdən də tibbi maska tələbi yoxdur. Ancaq 50 nəfərə qədər tədbirlər, toy, nişan və digər mərasimlərin təşkilə keçirilməsi ilə bağlı həmin məkanlarda mütləq qaydada tibbi maska tələbi var ki, iştirakçıların hər biri tibbi maskadan istifadə etməlidir. Və hər bir vətəndaşdan indiki şəraitdə tələb olunan odur ki, hər iki normada 50 nəfərə qədər, 50 nəfərdən 150 nəfərə qədər şəxslərin iştirakı olan məclislərin hər birində yalnız vətəndaşların, eləcə də sahibkarlıq subyektlərinin üzərinə düşən vəzifələr var ki, burada da sanitar-epidemioloji normaların qorunması və gözlənilməsidir. Elşad Hacıyevin sözlərinə görə tərəflər arasındakı razılaşmada nəzərdə tutulan normalar profilaktik əhəmiyyət daşıyır. O bildirdi ki, verilən bu icazələrdən sui-istifadə etmə hallarına yol verilməməsi üçün Daxili İşlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında vergi xidməti, eləcə də Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən nəzarət profilaktik tədbirlər həyata keçiriləcək ki, bununla da toy mərasimlərində qaydalara əməl edilib-edilməməsi yerində yoxlanılacaq. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən məclislərin baş tutacağı obyektlərdə aparılacaq monitorinqlərdə karantin rejimi qaydaları, həmçinin əks epidemik tədbirlər həyata keçiriləcək. Nəzərdə tutulub ki, Qida Təhlükəsizliyi Agentliyi regional bölmələrinin əməkdaşları tərəfindən Şallı saraylarında toy başlayana qədər vaxt ərzində əməkdaşlarımız tərəfindən monitorinqlər aparılsın. Burada çalışan əməkdaşların COVID pasportuna malik olub olmaması, masaların düzülüşü zamanı, qonaq qəbulu zamanı sıxlıq normalarına riayət edib edilməməsi, əlavə olaraq dezinfeksiyici vasitələrlə təmin olunub olunmaması, işçilərin tibbi maskalardan və əlcəklərlə təmin olunub olunmaması, həmçinin ictimai yaşam müəssisələrində koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlərdə göstərilən tələblərin icrası əməkdaşlarımız tərəfindən qiymətləndiriləcəkdir. Əkbər Əliyev bildirdi ki, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ictimai yaşə məsələlərinin rəhbər şəxsləri ilə onlayn formatda maarifləndirici görüşlər təşkil edilir. Onlara Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən verilən qərarların mahiyyəti, icra mexanizmi barədə məlumat verilir, o cümlədən onlara müvafiq metodiki göstərişlər verilir. Qeyd edək ki, toyların və digər məclislərin keçirildiyi yaşə obyekti və ya restoranlarda xidmət personalının COVID-19 pasportu və yoluxma ilə bağlı immunitet sertifikatı tələb olunur. Bundan başqa işçi heyətinin 80%-ə qədəri avqust ayının 1-nə kimi peyvənd edilməlidir.